Həminimizə səmim qəlbdən salamlayıram və bu gün sizinlə qurabi hazırlayırıq. Qurabiyalarımız az şəkərli, faydalı, içərisində qayısı qurusu var və birini mən əvvəlcədən kəsib qoymuşdum, amma ki, yenə də kəsib göstərəcəyəm sizə. Baxın, bu cürədir. Bu isti-isti kəsdiyimdir. İçi yup yumuşaq. İndi isə soyuduqdan sonra kəsib göstərmək istəyirəm. Və baxın, soyyandıqdan sonra da görünüşü bu cürədir. Masa üstündə ərzaqları görürsüz, kərə yağı, şəkər tozu, duz və sarı kök, xama, vanil, yumurtanın sarısı lazım olacaq, qabartma tozu və qatı cin lazımdır sizə. Əlbəttə ki, un da vacibdir. Videonun axırında və videonun altında açıqlama bölməsində resept yazılacaq. Mətbəx robotuna əvvəlcədən ələdiyimiz unu və doğrayıb İ 20 dəqiqə bu buzlu, buzluqda saxladığımız yağı yağ soyuq olmalıdır və onu rondoda tez belə 1 saniyə əzə bilərsiniz. Yox, əgər mətbəx alətiniz yoxdursa, bunu unla birlikdə rəndədən keçirib əlinizlə əm, ovxalaya bilərsiniz. O matcha halına gələcək. Üzərinə duz, sarı kök, vanil, qabartma tozu və 40 qram. Bu da hardasa 2 xörək qaşığına yaxın eləyir, amma ki e, silə, üstünü siləcəksiz, şəkər tozunu əlavə eləyib xamanı əlavə eləyirəm və bir yumurtanın sarısına ehtiyacım var. Yaxşıcı qarışdırıb daha sonra əlimlə xəmiri yoğururam. Çox yoğurmağa ehtiyac yoxdur. Top olanan kimi artıq baxın. Bucürə Bir xəmirimiz alınacaq. Bir qabğa yerləşdirib onu 40 dəqiqəlik soyuducuya qoyuram. Artıq soyuducudan çıxartdıq. Xəmiri 16 yerə bölüb kündələmək lazımdır. 16 yerə böldüm. Hərəsi 35 e, qram olacaq. E, gözəyarı qozdan bir az acıq e, böyük kündələriniz alınacaq və bir-bir kündələri götürüb yayırıq. Çox tez yumuşalır. Eviniz istidirsə bir hissəsini götürüb hazırlayırsınız, daha sonra ikinci hissəni götürün. Çünki yumşaq olanda forma vermək bir az çətin olur. Gördüyünüz dairə halında yaydım. İçərinə e, mən ərik qurusunun bir balaca suda isladıb əzmişəm və Quru bir cəm lazımdır bura. Yəni şirəsi axmasın. Şirəsi axsa, altından axacaq. Və qırağını bükdüyümüzə baxmayaraq, yenə də şirə oradan çıxa bilər. Ona görə ya bərk cəm götürəcəksiniz, ya da ki, ürəyiniz istəyən içlikdən istifadə eləyə bilərsiniz. Bura kişmiş, xurma ə, və ya ə, qoz, şəkər tozu daha məqsədə uyğundur birini də hazırlayım. Əlimdən az istifadə eləyirəm. Yəni əlimlə basmıram, gördüz, kart vasitəsilə basdım, yaydım. İçərisinə çox olmamaq şərti ilə içlik qoyuram. Çünki xəmirimiz 2 qatlı, üstü qızarıb ıı, yana bilər, içi bişincə. Və indi qıraqlarından bura-bura üçkünc formasına gətirdim və qırağda olan xəmirləri də altına yönəldirik. Beləliklə belə bir qönçə alınır. Altında göstərdim sizə. Heç nə bərkizmirik, e, sıxışdırmırıq və beləliklə bütün 16 ədəd qurabiyəni hazırlayırsınız. Sobata havasına yerləşdirirsiniz. 180 dərəcəlik sobada 20-25 dəqiqə. Sobalar müxtəlifdir. Ona görə 6 üstü biraz acı qızardısa artıq bişmiş hesab olunur. Sobat havasından başqa bir qaba keçiririk. Soyuduqdan sonra isə üzərinə şəkər kirşanı e, səpəliyə bilərsiniz. Siz də hazırlayın, uşcanlıqla, ruzü bərəkətiniz bol, canınız sağlam olsun. Üzünüzdən gülüş. Evinizdən şadlıq əskik olmasın. Gələn videolarda görüşənə qədər, xuda hafiz.